Salam, hər vaxtınız xeyir, gözəl Paç TV izləyiciləri. Mən Maksud Mahmudov, bugünləri ikinci kərəmdir sizin qarşınıza çıxıram. Mən bugün səhərki verilişimdə də dedim ki, biraz səhətimdə problem var idi. Ona görə amini çox sevinirəm ki, yenə yaxşıyam, yenə sizlərin qarşısındayam. Mən deyəsən, bir ay olar bu şov biznesdən danışmıram. Düz qabaqki verilişlərimdə söhük, çox söhürdüm. Sonra biraz mənə nöqsanlar dedilər, mən özümə söz verdim ki, söyəndirəm. Amma bu, yaxşı, bu söhüşü necə edin? Bu düt-dütlər, yəni düt eləsən bir söhüş kimi, bu düt-düt olmuş da. Bir də kişilərin də bir ikisindən uzaq bu geylər, yaxşılardan uzaqda. Bunlar söyləsidirlər də izləyicilər. Gəlin, oturaq, bir dərdləşək. Hamımız gördük ki, iki gün bundan qabaq, bizim ən yaralı yerimiz Xocalının anım günündə 29-cu anım günü il anım günü. Bu şov biznes əhli hardaydı görən. Danışanda deyirlər ki, pulumuz yoxdur, ikidir pandemiyada acından ölür. Ya bu yazıq onda pul olmayanlar, ay be qeyrətlər. Ay gözüylə görənlər. Ay düt düt bu qadınlarına aiddir. Bəs bu İllərlə də işləməyən kasıblar nə inəsinlər? Siz bir toya gedəndə 7 min, 10 min pul alırsınız. Bəlkə də o 7 min, 10 min həmin bu kasıbı birilib, heç maaşı da deyil. Və onlar nə inəsinlər? Bu anım günündə mən iki nəfər gözümə dəydi. Baxa bilərsiniz internetdə. Bir, mən yeri pərəst eləmirəm, amma doğrudan da halaldır, sağ olmadır qafarızada. Doğrudan da dilvə görə dilçəyində var. Bir də Vasif Məhərrəmini gördüm. Gedmişdi bu anım gününə gül qoydular qırağdan. Kameradalar, şübhələn, heç kəsinə intervü verilərinə iki nəfəri gördüm. Ay, yaxşı, qalanlar, haradasız? Azərbaycanın Cəkçanı, Manaf Ağayev. Salam, belə kimin var? Danışıram da tez-tez səylə, telefondan arada bir. Cəkçansan da, pis mənada qabıl eləməyə. Harada edin, niyə gəlmədin anım gününə? Ha? Yoxsa bir dənə 07 alıb bağışladın, bir dənə qazinin birinə, ona reklam elədin, elə onları elə bildim, fiso, sənə də verəcəklər bir dənə orden, şöhrət ordeni. Niyə gəlmədin anım gününə? Və yaxud Ağadadaş Ağayev, sən haradaydın? Xalq artisti. Haradaydın də sən? Mən elə bu dəfə xalq artisti, Zavuzeyev, bəs sən haradaydın? Əlimir Əliyev, kətcimsən? Klonluqdan başqa əlindən bir şey gəlmir. Sən haradaydın? Ha, Cavan Zeynallı. Sən yaşda palad ağacı qalmayıb. Hamısı qırılıb gedib. Əvvəl sizdən başlayıb, sonra düşəcəm. Haradaydınız? Ha, siz belə olandan sonra bu cavanlar var, bu geylər. Onlardan nə gözləyəsən? İstəyir Eltonu, istəyir ən yaxın hörmət elədiyim, mən elə hörmət elədiklərimdən deyəcəm bu. Səsinə doğrudan da, adı nə idi, köhnə Power idi, ay Allah, adı yadımdan, niyam, Power ayıb iş deyil ki, yaxşı yemək pişirə olub, indi qəşəy səsi var, oxuyur, düzdür, biraz tempi, kayfovu tempdir, başa düşəcək nə deyəcəm, harada ediyiz, ha? Fayqayıb, vücudu bilinmir kişi oxşayırsan, ya qadını oxşayırsan, ona yenə də kişi qırırsan da, səsin yaxşıdır. Niyə gəlmədin anım gününə, hə? Səhv danışıram. Bir dənə geyin yası olsaydı, fayda var. Birinci oradaydın. Sən birinci oradaydın. Hələn bu zamiqidir, mən nə bilim, nəmiqidir, o budur, budur. Haradaydınız, cavanlar? Əvvəl mən kişilərdən danışıram. Niyə gəlmirdiniz? Xocalı sizlərə aidiyyatı yoxdur da. Xocalı siz qəbul eləmirsiniz də. Bir dənə bu şov biznesdə, bir dənə bu oxuyanların içində, manısların içində bir dənə Nadir Qafarzadə adı nədir? Bir də Vasif Məhərrəmindən başqa heç kim gəlməlidir də, ancaq onlar gəlməlidir. Amma Cəkcan səndən gözləməzdim, Manaf Ağayev. Başqa vaxt deyirsən ki, məndən yaxşı əl tutan, yox, sən əl tuta bilərsən. Mənim dostum pişiyi gün elə, əl tuta bilərsən. Pismə adı demirəm, mən onda evinin kriti var, eşitliyimə görə bağlamısan,
Bir 2800 mi 3000 manat vermişsən. Amma mən Maksud Mahmudov sana arzlaşdım ki, mənə pul lazımdır. Mən bunu efirdən deyim. Dəsmal götürüb ağladım. Amma mən o pulu özümü görə istəmirdim. Mənə bir 3 dənə şəhid övladı ağız açmışdı. 2 dənə də qazi. Bax, mən onlara görə istəyirdim. Mən adlarını deməyəsəm, yanı yardım edeyim. Sağ olsun bir dənə deməyəsəm. Bir dənə oxuyan var. Eşidir bəlkə də. Adını hallandırmayacağım. Borca o da 1000 manat pul göndərdi. Mən də o pulu lazım adamlara göndərdim. Yardım elədilər. Videosu da var. Mən sizi kimi reklam eləyən də öyle. Apardılar. İkisi Papanin de olur. Həmin şəhidin. O birisi qazinin iki balasına qurt qaldılar. Soyuq idi. Həmin müğənni də 1000 manat. Dedim mənə borc verginə. Eşidirsə çıxıb deyər. Dedim mənə borç pul ver, mənə bir ay vaxt ver, sənə pulu göndərəcəm. Amma mən lafa qeyir, sənə deyəndə dəsmal götürüb ağladım. Aramızda haqqı salam var. Mən səndən borç istədim o pulu ya. Amma mən pulu kimə istəyirdim, sənə demədim. Öz adımı istəyirdim. Yəqin ki, burdan həmin o, bu günlər ki, bu soyuqda, Bakıda soyuqlar oldu. O qazinin qızı ilə oğlu o kurtkanı giyindi. Qızının 11 yaşı. Oğlunun 14 yaşı. O ki kutqanı giyindi ya. Mən bir sevindim. Eləcə də o şəhid ailələrinə yardım olun deyə bir sevindim. Mən səndən borc istədim. Dedin yoxdur. Eşitdiyimə görə o miau pişik Günel var. Onu da tanıyıram. Cavanlıqdan tanıyıram. Dostam. Başqa şeysə. Dostam Günelindən. Aba əcəb eləm. Sənə onun da pulunu verirəm. Nə oldu? Günelə pul tez tapırsam. Amma mən Maksud Mahmudov istədim borca tapmadım. Eh, Cekçan, Cekçan. Sən də oradan da həm manışsan, həm də artistsən, pajizinli. Bunu qoyduq qırağa. Keçək indi bu qadınlarına. Röya Ayxan, sənin adın, səsün hələn bir xırıldayır. Mən elə bildim bu sənin səsün, amma sənin səsün də eşitdiyimə görə təmiz kakayın səsi xırıldadır. Mən bu yaxınlara sənə bir video qoyacağım. Maşında necə palasa gedirsən. Fakla qoyacağım. Haradaydı? Niyə gəlmədin? Ha? Yoxsa Aygün Kazıma var. Qızım bir balaca arxasına şillə vurmuşlar. 150 min pul istəyirdim bu zonalı kişidən. Yaddan çıxmayıb bunu. Yani bir balaca arxasına şillə vurmuşlar. 150 min pul istəyirdim bu zonalı kişidən. Yaddan çıxmayıb bunu. Yani deyirdin ki, kız var ki, barmaq eləyiblər, neyin eləyiblər, kişi də qayt etdi, sənə 500 manat pul verərəm, neyin ki, 150 min yerinə bu efirdə etdi. Niyə gəlmədiniz anım gününə? Hə? Hə, Roza Zərgəli, biz sənə dostuq. Bağışda ya, üzüm ayağın altında salxım ilə. Mən ölüm, Jennifer Lopez'i bir yerin keçib ha. Deyəndə deyirsən ki, Matger aynən. O da oradan da Matger. Səni mən tümənindən tanıyıram. Tümənə ərə gedmişdim cavanlıqda. Oradan çıxıb gəldim. Başva yaylıq bağlayırdı. Dostluq. Belə yaxşı dostluq sənə. Niyə gəlmədin Roza? Hə? Gəlməlisən axı. Orada pul vermirlər. Ay Roza Zərgəli. Hamınızda olmuşsunuz xeyriyyəçi. Adı sizlərdən uzaq. Ana bacı. Hamınız xeyriyyəçisiniz ha. Hamdız. Dün Zara Ağayı var. Çeyirt gel. Haradaydın? Niye yok idin? Maksud Mahmudov yalan danışır. Maksud Mahmudov size şer deyir. Hansınız hediyeye bir adın Nura koyup 3 tane uşağın var ta ki 5 olsun. Hərəsi bir kişidendi. Gələydi ölçüldü. Gələydin de Nura. Niye gelmedin? Maksud Mahmudov düz danışmıyor. Hansınızdan danışar? Bilirsiniz ne kadar quyruğunuz var? Oy, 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 oy. Sizi kimlerde hamınızdaki ölürsüz həclərsün? Hansınızı dindir, altından bir tane yox, iki tane həci çıxacak. Yaxşı ki bu həclər peyda oldu, siz palim ağacını tanıdınız, baseni tanıdınız. Yoxsa siz palim ağacı bilirdiniz de, yoxsa basen yani ki bağlarında oldunuz da, başladınız çalıb oxumağa, yani bismillahirrahmanirrahim musiqi aletleri çalmağa, oxumağa, basende üzmeye. İlk defa palmanı siz həclərin bağlarında gördünüz.
Noxanıda, Şuvalanda, Buzonada, Mərdəkanda. Va O qız var idi, o Nəsimdən oxu. Bir de ona çox pis tənqid elədim. Afət Fərman qızı. Afət, gələydin də. Mən bu yana demişdim ki, yaxşı sizə sağ ol deyəcəm. Dünənkinə görə sağ ol. Sənə də sağ ol, Manafa da sağ ol. O birisinə də sağ ol, bu birisinə də sağ ol. Və bugünkü gün nə oldu? İndi bir dəfə yardım elədiniz, deyib, 10 dəfə reklam elədiniz qabağınızda, bəlkə başa yeyin. Bu şəhidlər, bu anım günləri sizə aidiyyatı yoxdur. Deseydilər ki, ayın 26-sı prezident icazə verir o qadının fəryadı heykəlinin yanında 26-sı toydu, qırğın gedər deyə gəlib orada iki dam mahnı oxuyub, biriviz 1000 ma, biriviz 3000 ma, biriviz 5000 ma almaqdan ötəri. Aranızda qırğın gedər deyə. Niyə gəlmirsiniz? Parmağınızı qatdığın ki, bu adını çəkdiklərim. Bu ikinci Qarabağ savaşından sonra bir dəfə şəhidlər xiyabana gəlib özünüzə gül qoymusunuz. Bəzi müğənnilər buradan, düzdür, onu da bir dəfə Astaralı qızı, Nazənini mən çox bir tənqid eləmişdim, çox pis ha. Ama hiç deyərdim ona halaldır, Astaraya gedəndə 2-3 dəfə şəhidlər xiyabanına gedib. Halaldır ona. Ama o mənə aynla danışmışamsa mənim üzümə tüpürsünlər, mənim şərəfimə, ləyaqətimə tüpürsünlər, mən amma eşitmişəm. Bəyənmirsiniz Cəksan onu, deyirsiniz ki, Muti ilə ara qızışdırandı. Amma şəhidlər xiyabanına gedir Astaraya. Bir dəfə də bizim bu şəhidlər xiyabanının milli məclisi yanında gedib. Amma heç kəsə demir, reklam eləmir. Bax, bundan danışmaq lazımdır. Mətanət İskəndərli, toy yox deyə, ayın 26 yoxsa gəlib toy oxuyardım. Və yaxud İstanbulda Dağlı Qızı keçib, İstanbulda bir dənə də ayın 26 müharibə başlayan günü konsert verərdim. Sizlər bularsınız. Sonda deyəcəm, aramızda bir iki dənə yaxşı kişilər var. Bir iki dənə yaxşı qadınlar var. Firuzəsi, Cavanşiri, sonra Zöhrə Abdullayevası yaxşıları var. Var. Eləcə Nadir Qafarzadəsi, eləcə götürək bunu Vasif Məhərrəmlisi, qalanımız hamımız faşə yığınağı, oğraş yığınağı, gey yığınağısız. Siz müğənniliyi səhnələrdə, saraylarda, məclislərdə müğənninin adı qazanmamısınız. Siz saunalarda, otellərin otağında, bağlarda, maşınların dal sidenyasında hələ əməkdar artisti xalq artistinə layiq olmuşsunuz. Siz soskalığına xalq artistinə layiq olmuşsunuz. Kişilərimiz də ki, peçatınızı Aysel Telman qoyub, xəstəliyi düşüb də. Necə Filip Kirkorov deyirdi ki, mən hər şeyin ləzzətini görmüşəm, bir dənə onu istəyirəm ki, olanı üz istəyirəm, əziz camasını, mən bilirəm də bu. Deyirdi ki, kaş bir dənə mən basendə üzəndə kimsə gəlib nəcisini üzümə eləyir, bir dənə onu görməmişəm. Bugün sabah bizim şov biznis, siz onu da görəcəksiniz. Pətuxluğumuz var, yaxşılarımızdan uzaq, bir iki nə yaxşı qeyrətçilərimiz var. Eləcə də qadın xanımlarımızdan uzaq. Fahişəlik sizdə, oğraşdıq sizdə, binamusluq sizdə. Mən nə bilim, adam bunun altından çıxan alıb bu gün arvad eləmək, yalandan fiktivini toylamayı pul hamısı sizdədir, şərəfsiz köpək uşağı. Belə anım günlərində Nadir Qafarzadə və yaxud Vasif Məhərrəmli kim olun və yaxud da Nazəni kimi gedin şəhidlər xiyabanına deyin. Əgər bunların biri bu haqda mənə bir söz deyibsə, mən o sözlərin hamısı mənə yapışsın. Heç biri ilə. Nazəni ilə vapşı düşmənəm. Mənim oğlumu döymüşdülər, atmışdılar ki, ya Nazəni döyülətdirib balaca oğlumu. Mən də onun əlindən saqqız çeynəyirdim. Bax, siz belə şərəfsiz bir qeyrət, bir namussuz. Siz pula xalq artisti olanlarsınız, bir iki dənə yaxşınızdan uzaq. Və sonda bizim Don Corleone-amız, qadın cinsində olan. Mənim kətçim Zeynəb xanlar var. Ölmüsən, sən niyə gəlmirsən? Sən ancaq deyə bilərsən ki, uşaq pulu nəyə lazımdır? Hamı yaxşı dolanır da. Bax, indi gəlməliydin ora. Mənim giydirmə kətçim, xalq artistim Zeynəb xallar var. Yaxşı ki, Heydər Əliyev var idi, yoxsa səni tanıyan olmayacaqdı.
Sağ olun, əzizlər, əzizlər. Öpürəm sizi.